Amiye salam, bugün bize kim bakırsa ve izleyirse istirahat günü geçirdiğimiz vakti sizinle paylaşmak isterim. Sizler de nece geçirdirsiniz, yeni neler hazırlayırsınız veya maraklı neler biliyorsunuz, hangi kitapları okuyorsunuz, bize de yazmayı böyle unutmayın. Elbette ki uşak köpeyken uşağı renkleri öğretirik, renkleri ayırt etmeyi veya da değerli kalem tutmayı, renklemeyi. Böyle bir renkleme, yani özün renkle aldığımız jurnallardan istifade edirik. Alarken üzerine dikkat edin. Üzerinde 3 yaşdan yukarı, 5 yaşdan yukarı uşaqlar için nəzərdə tutulur. Artık uşağı tez bir zamanda öğretmek lazımdır. Bu dildə tamamıyla başka bir aldığımız şəkildir. Kaçın haqqında danışmak istəyirəm. Bunu rəngləmək və yaxud da ki çəkmək için heç də rəssam olmaq lazım deyil. Üzərində rənglər rənglər vardır və nömrələri var. Hər rəngin üzərində özünün nömrəsi göstərilib. Məsələn, bütün yaşıl rəng 7, qara rəng 10, 20 və s. İçərisində şəkil xəritə formasındadır. Yəni ki, çəkilib nömrələr içərisində göstərilib. Əvvəlcə açın, bundan sonra içərisində isə bir göstərib aydınlaşdıraq. Çox maraqlıdır. Çoxları bizlər üçün də maraqlıdır. Təkcə uşaq üçün yox. Vaxtımızı yaxşı keçirtməyə, ya da ki, hazırlayıb evdə dükkandan asmağa daha da yaxşıdır, maraqlıdır. Əvvəlcə rəngləri bir kənara qoyuram. İçərisində fırça vardır. Rənglərdən istifadə edərkən hər hansı bir balaca qabda qabın içərisində su əlavə edirəm. Çünki rəngləyərkən sonradan fırçanı yumaq lazımdır rəngləri dəyişərkən. Dediyim kimi şəklin üzərində nömrələr göstərilir. 23, 25, 25, 11. Əvvəlcə tək nömrələri rəngləməyə başladıq. Hər rəngin nömrəsinə görə rənglədik. Dediyim kimi fırçanı tez-tez yumağı və qurutmağı belə unutmayın. Rənglərin də üzərində nömrələrini qeyd etdik. 5, 7, 10 orada göstərilmişdi əvvəlcədən qara rəngi 10 idi, onu yazdıq üzərinə. Sonra isə oturub vaxtımızı səmərəli keçirtmək üçün rəngləməyə başladıq. Əlbəttə maraqlıdır, bizim üçün maraqlı idi. Ona görə fikirləşdim ki, bəlkə sizlər üçün də maraqlıdırsa, sizlər də vaxtınızı yaxşı keçirmək üçün alın, rəngləyin, hazırlayın. Bu qədər. Sizlər başqa nələr hazırlarsınız, mənə belə yazmağı unutmayın. Mənim üçün də maraqlıdır. Yeni nəsə öyrənmək uşaqla bərabər, həm uşağın inkişafı üçün, dediyim kimi, həm də özümüz üçün. Bugünkü günümüz bunu rəngləməklə keçdi. Hazırladığım videonu da sizinlə paylaşdım, bölüşdüm. Sağollaşmıram, yenə də hələlik deyirəm. Hələlik bu qədər.